Qarabağdakı separatçılar nəhayət Azərbaycanın şərtlərininə tabe olub, Laçın yolunun və Ağdamxankənd yoluunun eyni vaxtda açılmasına razılaşıblar. Separatçıların liderləri Beynəlxalq Qırmızı Xaç Komitəsinin Xankənd ofisinin və Rusiya sülh məramlılarının komandanlığının Beynəlxalq Qırmızı Xaç Komitəsinin maşınları ilə Laçın yolu və Ağdamxankənd yolu ilə eyni vaxtda ərzaq daşınmasına dair birgə təklifinə qəbul etmək qərarına gəliblər. Həm Laçın, həm də Ağdamxancandı yolunun sentyabrın 1-dən eyni vaxtda açılması ilə bağlı razlaşma olsa da, separatçılar bunu məqsədə uyğun şəkildə 2 həftədən çox ləngidirdi.